Şəkidə bugün ikinci yanğın hadisəsi qeydə alınıb. Şəhərin qışlaq adlanan hissəsində Mərkəzi rayon xəstəxanasının yaxınlığında quru ot və kölköz yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şəki yanğından mühafizə hissəsinin texnika və canlı qüvvəsi cəlb olunub. Yanğının genişlənərək ətrafda yerləşən evlərə keçməsinin qarşısı alınıb. Alov söndürülüb. Hazırda yanğının hansı səbəbdən baş verməsi araşdırılır.